Uzun müddətdir müğənni Nazənin ilə qalmaqal yaşayan Təranə Qumral aparıcı xoşqadım Hidayət qızından kömək istəyib. Axşamazın məlumatına görə Təranə səni axtarıram verilişində çıxıb. Xoşqadım Hidayət qızı ifaçılar arasındakı qalmaqala münasibət bildirib. O, hər iki tərəfi qınayıb. Sizin davalarınız toyunuza da təsir edəcək. Ailə düşünəcək ki, bunları toya gətirin və yox. Mənə Təranə dedi ki, özümü öldürməyə gəlib çatmışam. Ölkələr arasında qırğın gedir, ölənlər olur, sonra barışırlar. Təranə ilə Nazənin nəyi bölüşə bilmir? Təranə mənə müraciət etdi, kömək istəyəni geri qaytarmıram. Qadın olaraq bunlardan tanıram. Təranə barışmaq istəmir, mən də onu məcbur etməyəcəm. Nazənin deyir ki, oğlum nazirlikdə çalışır, biabır olacaq. Təranə deyir, oğlumla bağlı video yayılıb. Təranə deyir, Musanın Nazənin deyir, oğlumun əlindən xəta çıxacaq. Təranə video gətirib bunu yayımlayıb oğlunu biabır etmək istəyir. Mənə sənin prodüserin zəng etməsin. Niyə mən sənin prodüserinlə danışmalıyam? Mənim məqsədim barışıq etməkdir. Təranə Qumral isə Nazəninin onu bezdirdiyini və özünü öldürmək ətinə gəldiyini söyləyib. Mənə zəng vururlar ki, ayıbdır. Sabah Nazəninin 60 yaşı olacaq. İnsan gənc olsa bağışlayarsan. Bu yaşda efir qarşısında ər davası gedir. Nömrəmi bilir, zəng edib nə sözü varsa desin. Efir qarşısında təhqirami sözlər saytlardan layiq başlıqlar kimə lazımdır? Mənim bu ucuz reklama ehtiyacım yoxdur. Mən canımdan bezmişəm. Gəlmişəm burada öz sözümü deyim. Əlimdə video yazı var. İnsanla dalışanda elə edirəm ki, peşmançılıq olmasın. Qarşı tərəf ağzına gələni deyir. Efirdə ər davası etmək ölümdür. Bizimki şov biznes deyil, qan davasıdır. Deyir, mənim yiyəm var, hanı əri? Çıxıb desin ki, bəsdir, sus. Mən səni almışam, işləyən adamam. Mənim özümü idarə edəcək ağlım var. Mənim problemim Nazənin deyil. Məni ölümlə hədələyirlər. Ölüm haqdır, öldürsünlər. Statın sonu.